Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Bu il Böyük Qayıdış proqramı üzrə Qarabağa ilk sakinlər köçürüləcək. Qarabağın bərpası sənaye müəssisələrində istehsalı artırdı. Xalacılı zavodun istehsalat sahəsində Zəngilan Nağlı kənd layihəsi üçün işlər gedir. 50-lik təyinatı aparılan vətən müharibəsi qazilərinin sayı açıqlandı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi işə götürənlərə xəbərdarlıq ünvanladı. Ölkəmizdə COVID-19-dan 9 nəfər vəfat etdi. Gün ərzində 31844 nəfər vaksinasiyadan keçdi. Lənkəranda 9 rayona xidmət göstərəcək regional perinatal mərkəz fəaliyyətə başladı. Pravoslav dünyası İsa Peyğəmbərin mövludunu, Milad bayramını qeyd edir. Gəncə və Qəbələdən reportajımız var. Qax şəhərində yeni tullantı su təmizləyici qurğunun tikintisinə başlanıldı. Və təfərrüatıyla bu il Böyük Qayıdış proqramı üzrə Qarabağa ilk sakinlər köçürüləcək. Bu məqsədlə sakinlərə partlayıcı sursatların təhlükəsinə dair maarifləndirmə təlimləri keçiriləcək. Bu barədə Mina Təmizləmə Agentliyindən bildirilib. Qeyd olunub ki, agentlik tərəfindən 130 dövlət qurumu və özəl müəssisənin 5000-dən yuxarı əməkdaşı ümumi maarifləndirmə və təlimçilərin təlimi proseslərinə cəlb olunub. Minalı ərazilərə yaxın 80 kənddə mina təhlükəsi ilə mübarizə qrupları yaradılıb. Eyni zamanda minlərlə maarifləndirici və xəbərdar edici materiallar hazırlanaraq əhaliyə paylanılıb. Anamaya 2023-cü ilə də 30 baş minaxtaran itin təhvil verilməsi nəzərdə tutulub. Bunlardan 20.000 baş minaxtaran it artıq agentliyə göndərilib. Xüsusi təlim keçən itlərin 12-si anamanın maliyyəsi, 18-i isə fərdi donorların iyanəsi hesabına alınıb. Böyük qayıdışa başlamaq üçün işğaldan azad olunan ərazilərdə tikinti bərpa işləri sürətlə davam edir. Zəngilandakı ilk ağıllı kəndin tikintisi isə artıq yekunlaşmaq üzrədir. Qarabağın bərpasında Sumqayıtdakı sənaye müəssisələri də öz məhsulları ilə iştirak edirlər. Kimya Sənaye Parkının rezidentlərindən olan Azər Texnolayn Məhdud Məsuliyyətli Cəmiyyətinin ötən il istehsal həcminin 50%-ə qədər artmasının da əsas səbəbi budur. Çünki məhsulların 30%-i məhz işğaldan azad edilən ərazilərə göndərilir. Azər Texnolayn Məhdud Məsuliyyətli Cəmiyyətin 3 zavod və 2 istehsal sahəsi ötən ildən Qarabağda tikinti quruculuq işləri ilə məşğul olan şirkətlərin də sifarişlərini icra edir. Bölgəyə polad və plastik borular, eləcə də texniki avadanlıqlar məhz bu müəssisələrdən gedir. Bu məhsullardan ölkəmizin ilk ağıllı kəndinin tikintisində də geniş istifadə olunur. Hal-hazırda inşası davam etdirilən Zəngilan ağıllı kənd layihəsində quyu qapaqlarımızdan, yanğın hidrantlarımızdan, içməli təzyiqli polietilen borularımızdan, korege borularımızdan və həmin yaşayış massivinin mühafizəsi üçün nəzərdə tutulan mühafizə tipli metal hasarlarımızdan geniş istifadə olunur. Bu bərpa quruculuq işlərinin başladılması eyni zamanda istehsal həcmimizin 30% artmasına səbəb olmuşdur. Azər Texnolayının məhsulları Qarabağda su xətlərinin çəkilişində, yol tikilişində, digər infrastruktur quruculuğunda istifadə edilir. Zavod tikinti quruculuq işləri ilə məşğul olan şirkətləri giriş qapıları və darvazalarla da təmin edir. Ən çox sifariş edilən məhsullardan biri isə müxtəlif növ metal hasarlardır. Gün ərzində zavodda 800 kvadrat metr metal hasar istehsal olunur. Metal hasarlar həmin ərazilərdə həm hərbi obyektlərin, həm tikilməkdə olan kənd və qəsəbələrdəki mülki və fərdi obyektlərin mühafizəsi üçün eləcə də sərhəd çəkilişlərində istifadə olunur. Hal-hazırda zavodun istehsalat sahəsində Zəngilan Nağlı kənd layihəsi üçün işlər gedir və bu layihə üçün 45.000 kvadrat metrlik metal hasarların istehsal olunması nəzərdə tutulub. Metal hasar istehsalına başlamaq üçün ilk öncə ölçülərə uyğun olaraq kəsilmiş məftillər qaynaq makinasına düzülür. Düzüldükdən sonra qaynaq makinasında qaynaq olduqdan sonra metal hasar formasına gəlir. Metal hasar formasından sonra büküm makinasında bükülərək boya makinasına ötürülür. Müzik
Qarşıdakı illərdə Sumqayıt Sənaye Parkındakı müəssisələrdə məhsul istehsalı daha da artacaq. Bu həm də onunla bağlıdır ki, Qarabağda tikinti bərpa işlərinin miqyası xeyli genişlənəcək. Həmçinin bu il ixracın da artacağı gözlənilir. İqtisadiyyatın müxtəlif sahələri üçün 52 növ məhsul istehsal edən bu zavodlardan hazırda Türkiyə, Polşa, İsveçrə, İsveç, Avstraliya, Rumuniya, Çex Respublikası, Rusiya, Gürcüstan, Qazaxıstan və Özbəkistana məhsul göndərilir. Qeysər İman, Rövşən Ağalarov, Günel Habilqızı, Cavid İsmail, ASTV Xəbər. Vətən müharibəsində qələbəmizin qarantı olan şəhidlərimiz başımızın tacı, xalqımızın ant yeridir. Onları tanımaq və tanıtmaq isə hər birimizin müqəddəs borcudur. Bugün sizə Mingəçevirdən olan daha iki şəhid haqqında danışacağıq. Fərqli hərbi hissələrdə qulluq edib, özləri də bilmədən eyni cəbhədə döyüşərək şəhid olan və eyni gündə də torpağa tapşırılan iki qardaş Əli və İslamı tanıyaq. Əli və İslam Əhmədovlar. Əli 1993, İslam isə 1994-cü ildə anadan olub. Onlar körpə olarkən ataları yol qəzasında həyatını itirib. İki qardaş Sevinc ananın himayəsində böyüyüblər. Hər ikisində vətən sevgisi, düşmənə nifrət hissi olub. Zaman çatanda Əli ali təhsil arxasınca gedir. İslam isə hərbi xidmətini başa vurduqdan sonra vətənin keşiyində durmağa qərar verir. Elə Əli də hərbi xidmətdən sonra orduda qalmağı, vətəni qorumağı üstün tutur. Amanları isə torpaqlarımızı işğaldan azad etmək olur. Əli də İslam da haqq savaşına ilk gündən qoşulurlar. Fərqli hərbi hissələrdə xidmət etsələr də müharibədə bir-birindən xəbərsiz eyni cəbhədə döyüşürlər. Əli öncə Kəlbəcər istiqamətində, daha sonra Suqovuşan uğrunda vuruşur. Beləliklə, vətən sevgisi, haqq savaşı onları tərtər cəbhəsində birləşdirir. Bir cəbhədə, amma ayrı-ayrı yerlərdə döyüşən qardaşlar eyni gündə şəhadətə qovuşur. İki evladım var idi. İkisi də bu 44 günlük müharibədə şəhid oldular. Mən həmişə onlarla fəxr eləmişəm. İndi də fəxr eləyirəm ki, belə ağıllı, kamallı, igid, qəhrəman evlatlarım olubdu. Dünyada tək tutunacağını, övladlarını itirdi Sevinc ana. Amma vətəni qaytardı Əli. İslam və onun kimi 3000-ə yaxın şəhid. Şəhid qardaşların dayısı Elxan da 1-ci Qarabağ savaşının iştirakçısı olub. Deyir ki, həmin dövrdə idarə etmənin zəif olması və digər məsələlər onları geri çəkilməyə məcbur etdi. 2-ci Qarabağ müharibəsində o hansı ki o torpaqlardan heç məlumatı olmayan, görməyən gənclərimiz öz torpaqlarımızı, dədə-baba torpaqlarımızı, o torpağı görməyən gənclər azad elədi. Şanlı tariximizə şəhid qardaşlar kimi düşdü Əli və İslam. Bu təkrar olunmaz igidlik sərnaməsi hələ çox öyrəniləcək. Onların qəhrəmanlığını yaşatmaq və tanıtmaq üçün çox tədbirlər keçiriləcək. Kitablar yazılacaq. Yeri gəlmişkən, şəhid qardaşlara ithaf olunan şəhidliyin Əli və İslam zirvəsi adlı kitabın təqdimatı olub. Hər bir şəhid haqqında yazdığım kitab elə biləm ki, o da bir tarixin səhifəsidir. Və missiya bir dənədir. Biz şəhidlərimizin qoyduğu tarixi gələcəyə çatdırmaq. Və kitab şəklində bu gələcək nəsillərdə nümunə kimi onlar hər birisi oxuya-oxuya qəhrəman olmağı bacarmalıdırlar. Şəhid qardaşların döyüşlərdə göstərdiyi şücaət dövlət tərəfindən yüksək qiymətləndirilib. Prezidentin sərəncamları ilə ölümlərindən sonra Əli vətən uğrunda Laçının azad olunmasına görə, İslam isə vətən uğrunda cəsur döyüşçü və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunublar. Bir vaxtlar yalnız Mingəçevirdə tanınan qardaşlar indi hər kəsin fəxridirlər. Ruhunuz şad olsun, Qarabağ azaddır. Elnur Tofiq, Elmin İsfəndiyarov, Könül Məmədova, ASTV Xəbər. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
Əlilli təyinatı aparılan vətən müharibəsi qazilərinin sayı açıqlanıb. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə verilən məlumata görə vətən müharibəsində iştirak edərək yaralanan və ilkin olaraq ağır hal kimi müəyyənləşdirilən 3805 qazinin qiymətləndirilməsi aparılıb. 3729 nəfər üzrə qiymətləndirmə Müdafiə Nazirliyi və digər güc strukturları tərəfindən şəhadətnamə verildikdən sonra həyata keçirilib. Ötən il vətən müharibəsinin 2500-dən artıq qazisinə əlillik təyin olunub. Ağır hal kimi qiymətləndirilən bütün qazilər tibbi sosial ekspert komissiyalarının əməkdaşları tərəfindən evlərində müayinə edilib və protokollaşdırılaraq müvafiq təyinatlar aparılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi işə götürənlərə xəbərdarlığı ünvanlayıb, bildirilib ki, Azərbaycanda minimum əmək haqqının 300 manata çatdırılması ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidməti iş yerlərində minimum əmək haqqının həmin məbləğdən az olmaması üçün ciddi nəzarət tədbirləri görür. Əmək müqaviləsi bildirişi alt sistemi vasitəsilə bu sahədə vəziyyətə elektron nəzarət olunur. Əmək müqavilələri eləcə də müqavilələrə dəyişiklik edilməsi və ya xitam verilməsi barədə bütün məlumatlar həmin alt sistemdə yer alıb. Qeyd edək ki, 2019-cu ilin əvvəlində 130 manat təşkil edən minimum əmək haqqı son 3 ildə 2-3 dəfə artırılaraq 300 manata çatdırılıb, bu il üçün yaşayış minimumunu 43% üstələyib. Nazirlik yanvarın 1-nə dək 300 manatdan aşağı əmək haqqı qeyd edilən əmək müqavilələrində yeni ilin ilk günündən müvafiq güzəştlər olunması üçün elektron sistem vasitəsilə aidiyyəti işə götürənlərə xəbərdarlıq edib. Ətraf mühitin qorunması və ekoloji təhlükəsizliyin təmin edilməsi məqsədi ilə Qax şəhərində yeni tullantı su təmizləyici qurğunun tikintisinə başlanılıb. Nəticədə şəhərdə yaranan tullantı suları bu qurğuda təmizlənib, zərərsizləşdiriləcək və ekologiyaya ziyan vurulmadan kənarlaşdırılacaq. Ölkədə ekoloji problemlərin həlli istiqamətində zəruri tədbirlər həyata keçirilir. Bu çərçivədə tullantı sularının idarə olunması, ətraf mühitə ziyan vurmadan təmizlənib kənarlaşdırılması mühüm əhəmiyyət kəsb edir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq, bölgələrdə tullantı sularının təmizlənməsi üçün yeni qurğular inşa edilir. Böyük turizm potensialına malik Qax şəhərində də tullantı sularının optimal idarə edilməsi məqsədi ilə su təmizləyici qurğunun tikintisinə başlanılıb. Qurğunun məhsuldarlığı sutkada 2000 kub metrdir. Hazırda layihəmizin son mərhələsi çərçivəsində tullantı su təmizləyici qurğuda tikinti işləri aparılır. Layihə çərçivəsində tikinti işlərindən mexaniki hissənin dəmir beton işləri tam başa çatdırılıbdır. Bioloji hissədə tikinti işləri davam etdirilir. Qax şəhərində yığılan bütün tullantı suları burada tam təmizlənərək kənarlaşdırılacaqdır. Bu, Qax şəhərində həyata keçirilən yeganə layihə deyil. Bundan əvvəl dövlət büdcəsi vəsaiti hesabına Qax İngiloy və Qaxbaş kəndlərində də su infrastrukturları yaradılıb. Layihə çərçivəsində 119 kilometr içməli su və 81 kilometr uzunluğunda tullantı su şəbəkəsi inşa edilib. 28 min nəfərin içməli su təchizatı və kanalizasiya xidmətlərindən istifadəsi yaxşılaşdırılıb. Sabir Bilalov, Zahir Hüseynov, ASTV Xəbər. Azərqaz İstehsalat Birliyi sayğac göstəricilərinin oxunmasını başa çatdırıb, limitlə bağlı sayğac şəkillərinin qəbulu dayandırılıb. Qaz sayğaclarında güzəşli limit həddi ilə bağlı göstəricilərin sıfırlanması ilə əlaqədar abonentlərdən 144 min müraciət daxil olub. Qurumdan bildirilib ki, limitlər yenilənib, bildirişlər abonentlərə təqdim olunacaq. Şəklin göndərilib, göndərilməməsindən asılı olmayaraq sayğaclar sıfırlanacaq. Qeyd edək ki, bu ildən etibarən qaz limitlərinin daha operativ şəkildə sıfırlanması və şəffaflığı daha da artırılması məqsədi ilə yeni sayğaclardan və xüsusi cihazlardan istifadə olunacaq. Yeni sayğaclar isə ölkəmizdə istehsal ediləcək. Azərqaz İstehsalat Birliyi ilk 10 min sayğac sifarişini verib. Lənkəranda regional perinatal mərkəz fəaliyyətə başlayıb, ən müasir diaqnostik avadanlıqla təmin olunan tibb müəssisəsi bölgənin 9 rayonuna xidmət göstərəcək. Bölgə üzrə həm fizioloji doğuşlar, həm də qeysəriyyə əməliyyatları bu mərkəzdə həyata keçiriləcək. Perinatal mərkəzin əsas funksiyalarından biri də ağırlaşmış doğuşların, hamiləliklərin fəsadlarının aradan qaldırılmasıdır. Bu məqsədlə mərkəzə ixtisaslaşdırılmış kadrlar cəlb edilib. Perinatal mərkəz doğum, patologiya, anesteziologiya və reanimasiya şöbələri lərindən ibarət olmaqla 76 çarpaylıqdır.
Əvvəl fəaliyyət göstərən Lənkəran Mərkəzi Rayon Xəstəxanasının tərkibində olan perinatal mərkəz bir şöbə olaraq fəaliyyət göstərirdi. Və çarpayı fondu da çox az saydaydı. Amma hal-hazırda 76 çarpayı fondu ilə artıq perinatal mərkəzimiz fəaliyyətə başlayır. Və yaxın müddətdə də, yəni bu günlərdə artıq xəstə qəbuluna başlanılacaq və əhaliyə xanımlara nə ehtiyac olan bütün tibbi xidmətləri bu bölgəyə üçün ehtiyac olan bütün tibbi xidmətləri bu mərkəzdə veriləcək. Azərbaycanda COVID-19 əleyhinə aparılan vaksinasiyayla bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 31844 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 3059, ikinci mərhələ üzrə isə 3976 nəfərdir. Bu serdoza vaksinlərin sayı 24809, vurulan peyvəndlərin ümumi sayı isə 11439291-dir. Ölkəmizdə COVID-19-la bağlı statistikaya da nəzər salaq. Bugün daha 547 nəfər koronavirusa yoluxub, 631-i sağalıb, 9 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 7081-dir. Son sutkada yeni yoluxma hallarının aşkar edilməsi ilə əlaqədar olaraq 11139 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Digər mövzularımızla davam edək. Son illərdə torpaqların münbitliyinin bərpası istiqamətində dövlət tərəfindən müxtəlif tədbirlər həyata keçirilir. Görülən işlər nəticəsində minlərlə hektar sahə əkin dövriyyəsinə qaytarılıb. Lakin regionlarda çörək torpaqdan çıxan kiçik təsərrüfatçılar məhsuldarlığı ildən ilə aşağı düşdüyünü deyir. Belə olan halda fermer nə etməlidir? Ətraflı süjetdə. İllərdir bu iş içində yox. Əkirik, bəcərik, nə lazımsa aqritexniki məsələ, işləri görürük, amma ki, biz nəticəni ala bilmirik, o kəfiyyəti götürə bilmirik, o məhsulu ala bilmirik. Azər İsayev meyvəçiliklə məşğul olan Qubalı bağbanlardan biridir. İllər əvvəl bol məhsul yetişdirən təsərrüfatçı hər il yaxşı da qazanç götürüb, amma indi vəziyyətin fərqli olduğunu deyir. Git-gidə, elə bir ki, torpağın kəfiyyəti gedir, bilmirik, nədənsə, yəni havalardandır, nədənsə, yəni bunu biz başa düşə bilmirik. Yəni, bunun üçün bir mütəxəssis mi lazımdır, bir agronom mi lazımdır, dövlətdən kömək mi lazımdır. Yəni, gördüyümüz iş hədərə gedir. Əslində, Qubadakı kənd təsərrüfatı təyinatlı torpaqlar münbit torpaqlar hesab olunur. Lakin uzun müddət istifadə edilən və vaxtında tədbir görülmədiyindən torpağın tərkibi tədricən dəyişir ki, bu da birbaşa məhsuldarlığın azalmasına gətirib çıxarır. Mütəxəssislərin fikrincə, belə hallarla üzləşməmək üçün mütləq şəkildə torpağın agrokimyəvi tərkibi öyrənilməli və uyğun olaraq qulluq edilməlidir. Torpaq nümunəsi sahədən götürülməli, gətirib laboratoriyada analiz olunub, həmin analizin nəticəsində uyğun formada gübrə norması təyin olunmalıdır. Həmin gübrə normasının təyin olunduqdan sonra fermer bağında və sahəsində çatışmayan gübrələri həmin gübrə normasına baxmaqla təyin edib verməlidir. Fermer bunu edərsə daha yüksək məhsul əldə edəcək. Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Dahi Nizami Gəncəvinin bu kəlamı torpaq və bitkilər üçün də aktualdır. Belə ki, suvarma işinin düzgün təşkilli torpağın münbit qalmasına birbaşa təsir göstərir. Səhirləmə suvarma üsulunda suvarılma zamanı əgər aqrotexniki tədbirlər düzgün həyata keçirilməzsə, orada hətta torpaq eroziyası, suyun bir yerdə yığılıb qalması səbəb ola bilər ki, bu halda da həm bitkinin özünə mənfi təsir göstərə bilər, həm də torpağın tərkibinə və onun eroziyasına mənfi təsir göstərə bilər. Hətta selləmə suvarmalarda düzgün nəzarət etmədikdə suya torpağın eroziyası və orada olan mineral və humusun yuyulmasına da səbəb ola bilər. Onun üçün da bu suvarma sistemindən artıq, belə deyək, Quba rayonunda bizim bağbanlar demək olar ki, imtina edirlər və müasir suvarma sistemlərini keçirir. Əslində, bu istiqamətdə görülməli işlərin siyahısını genişləndirmək olar. Lakin biz sadəcə ən əsas məqamları diqqətə çatdırmağa çalışdıq. Onu da unutmayaq ki, təbii resursları, o cümlədən də torpağı qorumaq və gələcək nəsillərə ötürmək bizim həm də vətəndaşlıq borcumuzdur. Elnur Teymirov, İlçin Qurbanov, Əfsanə Mehdiyeva, AzTV Xəbər. Pravoslav dünyası İsa Peyğəmbərin mövludunu, Milad bayramını qeyd edir. Bu münasibətlə Gəncə və Qəbələdə dini ayinlər icra olunub, ibadətgahlara gələnlər dualar edib Tanrıdan günahlarının bağışlanmasını diliblər. İsa Peyğəmbərin mövludu, Milad bayramı xristiyanlara günahlardan təmizlənmə vəd edir. Bayram günü mömin pravoslavlar kilsəyə gəlirlər.
qərb bölgəsində, necə də Gəncə şəhərində yaşayan pravoslavlar Milad bayramına Aleksandr Nevski Rus pravoslav kilisəsində bu cür tolerant, dini dözümlük, eləcə də sərbəst şəkildə qeyd etməklə öz din ayinlərini yerinə yetirirlər. Pravoslavlar İsa Peyğəmbərin doğum gününü şam yandırmaqla, dua etməklə keçirirlər. Это очень большой, очень светлый праздник, ну, всеми любимый. Bu çox böyük və işıqlı bayramdır və ən sevimli bayramdır. Bütün pravoslavları bu münasibətlə təbrik etmək istərdim. İlk növbədə möhkəm can sağlığı, uğur və xoşbəxtlik diləyirəm. Qoy bütün dualar hasil olsun. Всем крепчайшего здоровья, всем удачи, счастья, радости. Burada çox gözəl münasibətlərimiz var. Azərbaycanlılar və ruslar dostluq şəraitində yaşayırlar. Bu kilsiyə digər millətlərdən olan pravoslavlar da ibadətə gəlirlər. Qəbələnin Nic qəsəbəsinin sakinləri olan Udilər də Milad bayramını özünə məxsus şəkildə qeyd edirlər. Milad bayramı bütün pravoslav xristiyan dünyasında qeyd olunduğu kimi Nic kəndində də qeyd olunur. Biz Kötəri kilsəsinin həyətində və gördüyünüz kimi dünyaya səpələn udinlər Milad bayramına toplaşıblar. Dünyanın hər yanından gələn udinlər yeni ili Milad bayramını öz doğma Nic kəndində qeyd edirlər. Nic dünyada udilərin kompakt yaşadığı yeganə yaşayış yeridir. Sovet dövründə onlara öz milli bayramlarını qeyd etmək qadağan idi. Azərbaycan müstəqillik əldə etdikdən sonra Qafqaz Albaniyasının yeganə varisləri, udilərin dini ənənələri də bərpa olundu. Dünəndən deməli, Milad bayramı biz öz kilisəmizə, Müqəddəs İlisə adına kilisəsi, Müqəddəs Məryəm ana kilisəsində bu bayramı keçiririk. Bugün də çoxlu qonaqlarımız var və bugün də bizim bayrama təbriklər var. Çünki Azərbaycan çox millətli, çox konfesiya ölkədir və bugün də biz çoxlu təbriklər görürük. Və xüsusilə burada qeyd eləmək cənab prezidentin təbriki, bütün pravoslav icmalar, o cümlədən Alban udilərin deməli Milad bayramını təbriki. Mən o bayramı bizim deməli icmaya çatdırdım. Dini ayinlərin icrasından sonra məbədin həyətində ənənəvi bayram süfrəsi açılıb. Qonaqlar Udi mətbəxinin ləziz bayram təamlarından dadıblar. Udi millətinin nümayəndəsi, başqa xalqlarında, xristiyan xalqlarında nümayəndələri gəlib kilisəmizə ziyarətə bu milad bayramını keçirirlər. Bütün xalqa, torpağa, millətə uzun ömür, can sağlığı, o ayağımız gələndə bu torpağa həmişə bayramlara gəlsin. Biz bugün öz din qardaşlarımızın, Alban Udi xristianlarının bu gözəl bayramına qatılmışıq. Bizi Bakı Multikulturalizm Mərkəzi dəvət edib. Milad bayramı xristian aləminin əziz iki bayramlarından biridir. Multikulturalizm Azərbaycanda hansısa bir süni yaranan anlayış deyil. Bu, min illərlə bu torpaqlarda Azərbaycanda xristian, yəhudi, müsəlmanların birgə yaşadığı həyat tərzidir. Естественно, конечно, для христиан Азербайджана. Nic qəsəbəsində 3 kilsə və 2 məscid var. 7000 nəfər əhalinin 3700-ü udidir. Onlar öz dilini, dinini, adət-ənənələrini 2000 ildir ki qoruyub saxlayırlar. Nicdəki məktəblərin ibtidai siniflərində udi dili tədris olunur. Kilsədə dini ayinlər ana dillərində icra edilir. Bir sözlə, müsəlman və xristianların birgə yaşadığı Nic qəsəbəsi tolerantlığın kiçik modeli hesab edilir. Günel Habil qızı, Xalid Qurbanlı, Əli Səmədov, İbrahim Mustafayev, Cavid İsmail, ASTV Xəbər. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımız isə bir qədər sonra iqtisadiyyat xəbərləri ilə həmkarım Namiq Əliyev davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.